Salam, əziz abituriyentlər. Bugünkü mövzumuz qəbul imtahanlarının nəticələrinə görə hər zaman abituriyentlər üçün çətin görsənən bir mövzuya, erkən orta əsrlər Türk dövlətləri mövzusuna həsr edilmişdi. Erkən orta əsrlər Türk dövlətlərinin ən əvvəl gəlin xronoloji çərçivəsinə baxaq, bu dövr 3-cü və 11-ci əsrləri əhatə edir. İndi isə Türk dövlətlərinin yaranması və sonrakı inkişafı ilə bağlı proseslərə nəzər yetirək. Qərbi Hun İmperatorluğu, qeyd eləyək ki, erkən orta əsrlərdə yaranmış ən qüdrətli Türk dövlətlərindən biri Qərbi Hun İmperatorluğu, başqa adla Avropa Hun İmperatorluğu olmuşdu. Eradan əvvəl 1-ci əsrdə Böyük Hun İmperiyası parçalandıqdan sonra Hunların qərbə doğru hərəkətləri başladı və sonralar bu tarixi hadisə xalqların böyük köçü kimi adlanmağa başladı. Hunların köç etməsinin hansı səbəbləri var idi? Hunların köç etməsi siyasi, iqtisadi və sosial səbəblərlə bağlı idi. Gəlin görək, siyasi səbəblər nə idi? Siyasi səbəblər Çin əsarəti və tayfalar arasında çəkişmələrlə bağlı idi. İqtisadi səbəb otlaq sahələrin azalması, bildiyiniz kimi, Hun tayfalarının əsas məşğuliyyəti maldarlıq idi və ona görə də otlaqlar xüsusi əhəmiyyət kəsb edirdi və otlaq sahələrin azalması iqtisadi səbəb idi. Sosial səbəblərə gəldikdə isə əhalinin sayının artması, deməli, Hunların köç etməsinin sosial səbəbi idi. Sonra Hunların köçü, deməli, hansı ərazilərə baş vermişdi? Dərbənd keçidi vasitəsilə Hunların bir qismi Azərbaycana gələrək, burada yerli türk xalqı ilə qaynayıb qarışdılar. Bir qismi Qərbi Türkistan ətrafına köçdülər və sonradan burada Axunlar dövləti yaratdılar. Bir qismi isə indiki Volqa çayından qərbə doğru hərəkət etməyə başladılar və bu Hunlar məhz Qərbi Hun və yaxud Avropa Hun dövlətini yaratmışdılar. Deməli, xəritədə Hun tayfalarının yürüşləri və onların ələ keçirdiyi ərazilər qeyd edilmişdir. Yeri gəlmişkən, deməli, Avropada yaranmış Hun dövlətinin mərkəzi Pannonia, indiki Macaristan ərazisi olsa da, müasir Rumuniya, Çexiya, Slovakiya, Rusiyanın cənub hissələri, Almaniyanın bir hissəsi qərbi Hun dövlətinin hakimiyyəti altında olmuşdu. Avropa Hun dövləti nə vaxt və necə yaranmışdı? Deməli, 374-cü ildə Mete Xaqanın nəslindən olan Balamir Hun tayfalarının başçısı seçildi və bundan sonra Hunların təzyiqi ilə bir sıra tayfalar, bunlar German tayfaları, Alanlar və digər tayfalar olmuşdu, Mərkəzi və Qərbi Avropaya yürüşlərə başladılar və bu yürüşlər sonralar Avropada xalqların böyük köçü kimi adlanmağa başladı və bu hadisənin nəticəsində quldarlıq quruluşu feodal münasibətlərlə əvəz edildi. Yəni, Hunların köç etməsi yalnız Hunlar üçün deyil, həm də Avropa miqyasında böyük bir dəyişikliklərə səbəb olmuşdu. 4-cü əsrin 70-ci illərində Avropada Qərbi Hun dövləti yarandı və bu Hun dövləti ən qüdrətli hökumdarı olan Attilanın hakimiyyəti illərində 434-453-cü illər arasındakı dövrdə daha da güclənmişdi. Və təsadüfi deyil ki, Attila dünyanın hakimi və yaxud tanrının qırmancı qamçısı adlanırdı. Çünki bu dövrdə Avropa xalqları güman edirdilər ki, Attila onları cəzalandırmaq üçün tanrı tərəfindən göndərilmişdi. Avropa Hun dövlətinin ən qüdrətli olan Attilanın hakimiyyəti dövründə hansı hadisələr baş verdi? Deməli, Hun dövləti qeyd elədiyimiz kimi daha qüdrətli bir imperatorluğa çevrildi. Dövlətin sərhədləri Volqa çayından Reyn çayına və Balkan yarımadasından Baltik dənizinə qədər geniş bir ərazini əhatə edirdi. Attila dövrünün qüdrətli dövlətləri olan Şərqi Roma, yəni Bizans İmperiyası ilə və bir də Qərbi Roma İmperiyası ilə müharibələr vəziyyətində idi və Bizans İmperiyası ilə hələ 434-cü ildə Konstans müqaviləsi imzalanmışdı. Bu müqavilənin şərtlərinə görə Bizans illik xərac verməyi, Hunlara tabi olan xalqlarla, tayfalarla əlaqə saxlamamağı və Hunlardan qaçıb getmiş insanlara sığınacaq verməməyi öz öhdələrinə götürdülər. Və şərtlərdən biri isə ticarət əlaqələrinin yalnız sərhəd qəsəbələrində aparılması nəzərdə tutulurdu. Lakin
Çox keçmədən Bizans imperiyası bu şərtləri pozmağa başladı və ona görə də 447-ci ildə Attila Konstans şərtlərini pozduğu üçün Bizans üzərinə yürüş etdi və bu yürüşün nəticəsində Bizansın bir sıra əraziləri ələ keçirildi və onun paytaxtı olan məşhur Konstantinopol şəhəri mühasirəyə alındı və bu zaman Bizans imperatoru məcbur olaraq daha ağır şərtlərlə sülh bağlamağa məcbur oldu. Bəs görək, dövrünün digər qüdrətli dövləti olan Qərbi Roma İmperiyası ilə Attilanın münasibətləri necə olmuşdu? Attila Almaniyanı Hun hakimiyyətinə almağı bacardı. Belə ki, bu zaman Burgund tayfalarının üsyanı baş verir və bu üsyanı yatıraraq Almaniyanın Hunların tabeliyinə cəlb etdi. Daha sonra 451-ci ildə Qərbi Roma İmperiyası ilə məşhur Katalan döyüşü baş verdi. Bu döyüş indiki Fransa ərazisində Katalan çölündə baş vermişdi və bu döyüşün nəticəsində tərəflərdən heç biri üstünlük qazana bilmədi və ona görə də bir il sonra 452-ci ildə Attila növbəti dəfə Roma üzərinə yürüş etdi. Bu yürüş nəticəsində Romalılar Roma papasının başçılığı ilə Attilanın yanına nümayəndə heyəti göndərdilər və papanın xahişi ilə Attila Romanı bağışladı və Roma isə öz növbəsində Attilaya verilən xəracı artırmağı öhdəsinə götürdü. Bəs Avropa Hun dövləti nə zaman və necə süqut etdi? Attila İtaliyadan qayıtdıqdan sonra İrana Sasani dövləti üzərinə yürüş etmək istəyirdi. Lakin 453-cü ildə Attila vəfat etdi, ondan sonra onun oğlanları hakimiyyətə gəldi. Lakin bu dövlət tabi edilmiş xalqların çıxışları nəticəsində tədricən zəiflədi və bir qədər sonra 470-ci ildə Avropa Hun dövləti süqut etdi. Erkən orta əsrlərdə yaranmış qüdrətli türk dövlətlərindən biri də Ahun İmperatorluğu olmuşdu. Ahun İmperatorluğu indiki Mərkəzi Asiya ərazisində yaranmışdı və Ahun dövlətinin 4-cü əsrin sonunda yaranmış bu dövlət Qərbi Türkistan ərazisində, yəni Mərkəzi Asiyada yaranmış. Digər türk tayfalarından fərqli olaraq Ahunlar oturaq həyata daha tez keçmişdilər və Böyük İpək yolunun bir hissəsi Ahunların nəzarəti altındaydı. Ərazisi qeyd elədiyimiz kimi Mərkəzi Asiyada Xarəzm, indiki Əfqanistan və Şimal-Qərbi Hindistanın bir hissəsi olmuşdu. 5-ci əsrdə Eftal xanın adı ilə bağlı olaraq bu dövlət Eftalitlər dövləti kimi də tanınırdı. Paytaxtı isə Sakala şəhəri olmuşdu. Ahun dövlətinin ən qüdrətli hökmdarları Axsuvar xan və Mihraqulu xan olmuşdu. Bəs gəlin görək, onların hakimiyyəti dövründə hansı hadisələr baş vermişdi. 430-cu ildə Axsuvar xan Sasanilərə ağır zərbə vurdu və bunun nəticəsində Sasanilər imperiyası Axunlardan asılı vəziyyətə düşdü. Mihraqulu xanın hakimiyyəti dövründə isə 5-ci əsrin sonlarında Axun dövləti özünün ən qüdrətli dövrünü yaşayırdı və Şimal-Qərbi Hindistan tamamilə tabe edilmişdi. Axun dövlətinin zəiflənməsi və süqutu məsələsinə gəldikdə isə 6-cı əsrin ortalarından başlayaraq Axun dövləti tədricən zəifləməyə başladı. Bunun səbəbləri mərkəzi hakimiyyətə qarşı çıxışların baş verməsi, Göytürk dövləti ilə toqquşmaların baş verməsi, qeyd edək ki, artıq bu dövrdə yeni bir türk dövləti, Göytürk dövləti tarix səhnəsinə daxil olmuşdu və Axun dövləti ilə onlar arasında tez-tez toqquşmalar baş verirdi. 567-ci ildə Göytürk xaqanı İstəmi və Sasani hökmdarı Xosru və Nişravanın birləşmiş qoşunları tərəfindən Axunlar məğlub edildi və bu da Axunlar dövlətinin dağılmasına səbəb oldu. Növbəti mövzumuz Göytürk xaqanlığıdır. Göytürk xaqanlığı deməli türklərin tarixində olduqca böyük əhəmiyyət kəsb edir. Ən əvvəl onu qeyd etmək lazımdır ki, türk adı daşıyan ilk türk dövləti məhz Göytürk xaqanlığı olmuşdur. Yeri gəlmişkən türk sözü güclü, qüvvətli deməkdir. Məlum olduğu kimi böyük Hun dövləti dağıldıqdan sonra Hunlar Jan adlanan digər türk tayfası olan avarlara tabe oldular. Lakin Aşina nəslindən olan Hunların Bumun adlı başçısı Çinlə ittifak bağlayaraq deməli 552-ci ildə bu asıllığa son qoydu və yeni bir türk dövlətini, Göytürk dövlətinin əsasını qoydu. Bu dövlətin paytaxtı Ötükən şəhəri olmuşdu.
Göytürk dövləti geniş əraziləri əhatə edirdi, Sakit Okyanusdan Xəzər dənizinə, hətta Bizans imperiyasına qədər ərazilərə qədər uzanmışdı müəyyən dövrdə onun əraziləri. Bu dövlətin ən görkəmli hökmdarlarından biri Muğan Xaqanı olmuşdu. Muğan Xaqanın hakimiyyəti dövründə Çin türklərdən asılı vəziyyətə düşdü, şərqə və qərbə doğru yürüşlər baş verdi. Digər türk hökmdarı Sistəmi Xaqanın hakimiyyəti dövründə Şimali Qafqazı tutaraq Bizans üzərinə yürüş edildi. Göytürk dövləti qüdrətli imperatorluğa çevrildi. Lakin daha sonra hakimiyyətə gələn 6-cı əsrin sonunda Tapu Xaqanın hakimiyyəti dövründə bu dövlət zəifləməyə başladı. Bu dövlətin zəifləməsinin səbəbləri buddizm yayılmağa başlanması, daxili çəkişmələr və hakimiyyət uğrunda mübarizə oldu. Nəticədə 1-ci Göytürk imperatorluğu Şərqi Göytürk və Qərbi Göytürk dövlətlərinə parçalandı. Göytürk dövlətinin parçalanmasından istifadə edən və bir zamanlar bu dövlətə bac verən Çin 630-cu ildə Göytürk dövlətlərini özünə tabi etdi. İkinci Göytürk xaqanlığı, Göytürklər azadlıq sevər xalq olduğu üçün Çin əsarətinə qarşı daim üsyanlar edirdi. Bu üsyanlardan biri 639-cu ildə Kürşadın başçılığı ilə baş vermişdi. Lakin bu üsyan məğlubiyyətlə nəticələnir. Lakin Göytürklər üsyanları davam etdirir və 7-ci əsrin 80-ci illərində baş vermiş hərəkat nəticəsində Türk sərkərdəsi Qutluq Çinə qarşı üsyanda qalib gəlir və yeni bir dövlətin 682-ci ildə ikinci Göytürk dövlətinin əsasını qoyur. Qutluq İltəris adı ilə xaqan elan olunur. İltəris elin xilaskarı deməkdir. Beləliklə, ikinci Göytürk xaqanlığı yarandı. İkinci Göytürk xaqanlığının ən görkəmli hökmdarları Qapağan xaqan və Birgə xaqan olmuşdu. Qapağan xaqanın başlıca məqsədi ordunu gücləndirmək, təsərrüfatı canlandırmaq və Mərkəzi Asiya türklərini vahid dövlətdə birləşdirmək idi. Onun hakimiyyəti dövründə də, 1-ci Göytürk xaqanlığında Muğan xaqan hakimiyyət dövründə olduğu kimi Çinə yürüş edildi və Çin Göytürk dövlətindən asılı vəziyyətə düşdü. Qeyd etmək istəyərdim ki, tarixdə öyrənməyin ən yaxşı üsullarından biri müqayisədir və sinxronlaşdırmadır. Bu zaman siz, abituriyentlər, hər hansı bir mövzunu oxuyarkən bu mövzuda baş verən prosesləri digər dövlətlərdə baş verən proseslərlə müqayisə edib, oxşar və fərqli cəhətləri müəyyən edə bilərsiniz. Bu, həm sizin mövzunu daha yaxşı mənimsəməyinizə, həm də gələcəkdə qəbul imtihanlarında və yaxud digər imtihanlarda düşə biləcək suallara doğru cavab verməyinizə kömək edə bilər. Növbəti Göytürk dövlətinin ən görkəmli hökmdarlarından biri də Birgə xaqan olmuşdu. 716-cı ildə qardaşı Kültigin'in köməyi ilə hakimiyyətə gələn Birgə xaqanın əsas məqsədi türkləri vahid bir xalq kimi saxlamaq idi. Və bu zaman, deməli, Birgə xaqan hökmdar, Kültigin baş komandan və Tony Cook isə baş vəzir olmaqla çox qüdrətli bir üçlük yarandı və bu üçlüyün doğru siyasəti nəticəsində Göytürk dövləti siyasi və iqtisadi cəhətdən dirçəldi. Daxili siyasətdə bir sıra dəyişiklər baş verdi. İlk olaraq narazı əyanlar idarə etmədən kənarlaşdırıldılar. Lakin bir-birinin ardınca Birgə xaqanın, Tony Cook'un ölümündən sonra bu dövlət zəifləməyə başladı və öz qüdrətini itirdi. Ölkəni üsyanlar bürüdü və nəticədə 744-cü ildə Uyğurlarla döyüş nəticəsində 2-ci Göytürk dövləti də süqut etdi. Göytürk xaqanlığında idarə etmə digər türk dövlətləri ilə ümumi cəhətlərə malik idi. Göytürk dövlətində də hökmdar xaqan adlanır, o dövləti idarə etməklə yanaşı həm də ordu komandanı idi. Yavqı isə xaqandan sonra 2-ci şəxs idi. Tigin xaqan ailəsinə mənsub şahzadələr idi. Şad isə ən yüksək əyan tutulu daşıyır və əyalətləri idarə edirdilər. Növbəti türk dövləti Uyğur xaqanlığı olmuşdu. Uyğur xaqanlığı da Mərkəzi Asiyada yaranmış qüdrətli türk dövlətlərindən biri idi. Uyğur xaqanlığının deməli əsası 744-cü ildə Qutluq Bilgə Gül xaqan tərəfindən qoyulmuşdu və qeyd etdiyimiz kimi bu dövlət özündən öncəki türk dövləti olan Göytürk dövlətinin varisi idi əslində. Baxmayaraq ki, bu dövlətə son qoyaraq yaranmışdı. Dövlətin paytaxtı Ordu şəhəri idi. Ərazi Altay dağlarından Manzuryaya qədər və Xəzər dənizdən Qobi səhrasına qədər geniş bir əraziləri əhatə edirdi.
Bu dövlətin ən qüdrətli hökmdarlarından biri olan Moyunçurun hakimiyyəti dövründə 745-759-cu illər arasında hakimiyyətdə olmuşdu. Çinin paytaxtını tutaraq devrilmiş Çin imperatorun hakimiyyətini bərpa etdi və bundan sonra Çin Uyğur dövlətinə hər il ipəklə xərac verməyə başladı. Daha sonra isə Uyğur dövlətində hakimiyyətə Böcü xan Xaqan gəlmişdi və onun hakimiyyət dövrü 759 və 779-cu illəri əhatə edir. Onun hakimiyyəti dövründə Çinin bütün ticarət əlaqələrinə nəzarət Uyğurların əlinə keçdi və Çinə hücum edən Tibetlilər məğlub edildi. Daha sonra hakimiyyətə gələn Bağat Arkanın hakimiyyəti dövründə isə bu 779-789-cu illəri əhatə edir. Bu dövlətin iqtisadiyyatı daha da yüksəldi. Uyğur xaqanlığı nə vaxt və necə süqut etdi? 9-cu əsrin birinci yarısından başlayaraq bu dövlət də zəifləməyə başladı və 842-ci ildə Qırğızların üsyanı nəticəsində Uyğur dövləti süqut etdi. Uyğurlar Avropalılardan xeyli əvvəl kağız istehsal etməyi, kitab çap etməyi və mətbə işini öyrənmişdilər və bu da onların yüksək mədəniyyətə malik olduğunu göstərir. Növbəti Türk dövlətlərindən biri də Xəzər xaqanlığı olmuşdu. Xəzərlər yeri gəlmişkən Azərbaycan xalqının da formalaşmasında mühüm rol oynamış Türk tayfalarından biridir və onlar əsasən Şimali Qafqazda, Azərbaycan ərazisində yaşamışdılar. Xəzər xaqanlığı Aşina nəslindən olan Xəzər türkləri Sabir türklərinin törəmələri idi və deməli, ərazi Qafqazın şimalındakı çöllər və Xəzər dənizinin şimal-qərb sahilləri olmuşdu. Dövlətin yaranması 7-ci əsrdə 1-ci Göytürk xaqanlığının süqutu nəticəsində baş vermişdi. Yeri gəlmişkən Xəzərlər bir zamanlar Attilanın hakimiyyəti altında olmuş 448-ci ildə, daha sonra isə 6-cı əsrdə Göytürklərin tabeliyinə keçmiş və Göytürk dövlətinin qərbdə əsas zərbə qüvvəsini təşkil edirlər. Və məhz 1-ci Göytürk dövlətinin dağılmasından sonra Şərqi Avropada yaranmış qüdrətli Türk dövləti məhz Xəzər xaqanlığı olmuşdu. Xəzər xaqanlığı yalnız türklərin deyil, həm də bütövlükdə Şərqi Avropanın tarixində mühüm rol oynamış və təsadüfi deyil ki, Şərqi Avropada yaranan ilk və ən uzun ömürlü feodal dövlətlərindən biri olmuşdur. Xəzər xaqanlığında idarə etmə, qeyd etmək lazımdır ki, Şərqi Avropa Xəzərlərinin inatlı müqaməti nəticəsində Ərəb hücumlarından xilas olmuşdu. 7-ci əsrdən sonra 8-ci əsrdə xüsusilə Ərəb yürüşləri nəticəsində bir sıra bölgələrə ələ keçirildi, lakin məhz Şərqi Avropa Xəzərlərinin müqaməti nəticəsində Ərəb hücumlarından xilas ola bildi. 9-cu əsrin 2-ci yarısında Şərq Slavyanların bir sıra tayfaları Xəzərlərə xərac verirdilər. Yeri gəlmişkən, Slavyanların, xüsusilə Şərq Slavyanların tarixində Xəzərlərin çox böyük rolu olmuşdur. Xəzər dövlətini Aşina nəslindən olan Xaqan idarə edirdi və mütləq dövləti idarə edən Xaqan məhz Aşina nəslindən olmalıydı. Xəzər Xaqanlığının paytaxtı Bələncər, Səməndər, İdil və Sarkər şəhərləri olmuşdu. Qeyd etmək lazımdır ki, Xəzər Xaqanlığı ticarəti, iqtisadiyyatı himayə edir, şəhərlərin inkişafına qayğı göstərir və həmsinin Xəzər xaqanlığı müxtəlif dinlərə qarşı tolerant münasibət bəsləyirdi və 8-ci əsrdən xaqanlığın ərazisində Musəvilik, Yudaizm dini yayılmağa başlayır. Xəzər xaqanlığı tədricən zəifləməyə başlayır. Bəs bu zəifləmənin səbəbləri nə idi? Dini pərakəndəlik və daxili çəkişmələr, Ərəblərlə Qafqaz uğrunda uzun müddətli müharibələr bu dövləti zəiflədir və sonradan onlar arasında sülh bağlanır və Xəzər xaqanı İslam dinini qəbul edir. Və digər türk tayfası olan pesinəklərlə mübarizə də Xəzər xaqanlığının zəifləməsində əsas rol oynayan amillərdən biri olmuşdu. 10-cu əsrdə Xəzər xaqanlığı artıq zəiflədi və bundan istifadə edən Kiyev knyazı Sviatoslav 965-ci ildə yürüş edərək Xəzər xaqanlığına son qoydu. Növbəti türk dövlətlərindən biri də Qaraxanlı dövlətidir. Qaraxanlı dövləti də Mərkəzi Asiyada yaranmış ən qüdrətli türk dövlətlərindən biri olmuşdu. Qaraxanlı dövləti 927-1212-ci illəri əhatə eləyir. Dövlətin əsasını Qutluq Bilgə Qədir xan qoymuşdu.
Bəs dövlətin adının Qaraxanlı adlanması nə ilə bağlı idi? Belə ki, Qutluq Birgə Qədirxan Qaraxan, yəni Böyük Xan titulu qəbul etmişdi. Ona görə də bu sülalə də Qaraxanlılar adlanmağa başladı. Yeri gəlmişkən, İslam dinini qəbul etmiş ilk sülalələrdən biri, ilk türk sülalələrindən biri məhz Qaraxanlılar olmuşdur. Bu dövlətin paytaxtı Balasagun, Qaşqar və Uzgen şəhərləri idi. 1212-ci ildə Qaraxanlı dövləti süqut etdi. Növbəti türk dövlətlərindən biri 962-ci ildə yaranmış Qəznəlilər dövləti olmuşdu və bu dövlət 1187-ci ilə qədər mövcud olmuşdu. Dövlətin əsasını 962-ci ildə məşhur türk sərkərdəsi Alptəkin qoymuşdu. Daha sonra hakimiyyətə gələn Sabuktəkinin dövründə Qəznəlilər sülaləsinin əsası qoyulur və Sabuktəkin bu sülalənin banisi kimi tanınırdı. Sabuktəkin hakimiyyət dövründə ən mühüm hadisələrdən biri Hindistana uğurlu yürüşlərin təşkil edilməsidir. Qəznəlilər dövləti Sultan Mahmud Qəznəlinin hakimiyyəti dövründə daha da güclənmişdir və dövlət ən qüdrətli dövrünü yaşamışdı. Onun hakimiyyəti dövründə də Sabuktəkinlə oxşar olaraq Hindistana yürüşlər əsas səciyyəvi cəhətlərdən olmuşdu və bu yürüşlər nəticəsində Şimal-Qərbi Hindistan Qəznəlilərə tabi oldu. Və təsadüfi deyil ki, tarixdə ilk sultan titulu daşımış hökmdarlardan biri məhz Sultan Mahmud Qəznəvi olmuşdu. Daha sonra isə Qəznəlilər dövləti də tədricən zəifləməyə başlayır və bu zaman hakimiyyətdə sultan məhsud idi və onun hakimiyyəti dövründə Qəznəlilər dövləti zəiflədi və 1040-cı ildə digər türk tayfası olan Səlcuqlar tərəfindən Dəndənəkan döyüşündə Sultan Məsud məğlub edildi və bu da dövlətin zəifləməsi prosesini daha da gücləndirdi. Dövlət isə, deməli, Gürlü tayfası tərəfindən Şimali Hindistana sıxışdırılan Qəznəlilər burada Lahoru paytaxt edirlər, lakin 1187-ci ildə Qəznəlilər dövlətinə Gürlü tayfası tərəfindən son qoyulur. Beləliklə, Qəznəli dövləti də tarix səhnəsindən silinir. İndi isə mövzu ilə bağlı test nümunələrinə baxaq. Burada Bumun Xaqan və Alptəkinin fəaliyyətinə aid oxşarlıq soruşulur. Məlum olduğu kimi Bumun Xaqan ilk Göytürk Xaqanlığının, Alptəkin isə bayaq qeyd etdiyimiz kimi Qəznəli dövlətin əsasını qoymuşdu. Deməli, doğru cavab A variantı, yəni yeni dövlətin əsasının qoyulmasıdır. Növbəti test tapşırığı Dövlət İmtahan Mərkəzi tərəfindən son illərdə tətbiq edilən maraqlı test tapşırıqlarından, formalarından biridir. Bu, Eyler-Ven diaqramına əsaslanan test tapşırığıdır. Burada Xəzər Xaqanlığı ilə Salarilər dövlətinin oxşar və fərqli cəhətlərini tapmaq soruşulur. İlk olaraq, Ərəb xilafətli uzun müddətli müharibələr nəticəsində zəifləməsi məlum olduğu kimi Xəzər Xaqanlığına aiddir. Salarilər dövləti isə Ərəb xilafətinin zəifləməsindən sonra yaranmış Azərbaycan dövləti olmuşdu. Kiyev dövlətinin qoşunlarının yürüşünə məruz qalması məlum olduğu kimi Salarilər dövləti 944-cü ildə Slavyanların yürüşünə məruz qalmışdı. Yeri gəlmişkən bu Slavyanlar Kiyev Rus dövlətinin döyüşçüləri idi və 944-cü ildə Azərbaycanın məşhur mədəniyyət və ticarət mərkəzi olan Bərdə şəhəri dağıdılmışdı və Salarilər dövləti Slavyanların yürüşünə məruz qalır. Xəzər Xaqanlığı isə qeyd etdiyimiz kimi Slavyanların Kiyev dövləti tərəfindən 965-ci ildə süqut etmişdi. Göründüyü kimi Kiyev dövlətinin qoşunlarının yürüşünə məruz qalması hər iki dövlətin oxşar cəhəti ola bilər. Bizans imperatorları ilə qohumluq əlaqələrinin olması isə yalnız Xəzər xaqanlarına məxsus səciyyəvi cəhətdir. Şirvanşahlar dövlətinin aslı ala salınması Xəzər xaqanlığına aid deyil, bu yalnız Salarilər dövlətinə aid xüsusiyyətdir. Və nəhayət 10-cu əsrin 80-ci illərində süqut etməsi Salarilər dövlətinə aiddir. Salarilər dövləti məlum olduğu kimi 981-ci ildə süqut etmişdi. Xəzər xaqanlığı isə 965-ci ildə. Ona görə də 10-cu əsrin 80-ci illərində süqut etmək xüsusiyyəti Salarilər dövlətinə aiddir. Beləliklə doğru cavab, deməli, Xəzər xaqanlığına 1 və 3, oxşar cəhət olaraq 2, yəni Kiyev dövlətinin qoşunların hücumuna məruz qalması, Salarilər dövlətinə aid xüsusiyyətlər isə 4 və 5-dir. Növbəti test nümunəsinə tanış olaq.
Qərbi Hun İmperiyasının hökumdarı Attila'nın 447-ci ildə Bizansa yürüşünün səbəbi soruşulur. Burada Bizansın üsyan qaldıraraq onun itaətindən çıxması doğru cavab deyil. Çünki Bizans üsyan qaldırmamışdı bu zaman. Bizansın illik vergini verməkdən tamamilə imtina etməsi də doğru cavab deyil. Çünki Bizans illik vergini verməkdən tamamilə imtina etməmiş, sadəcə bunu gecikdirirdi. Bizansın Qərbi Hun İmperatorluğu ilə bağladığı barışıq şərtlərini pozması bu doğru cavabdır. Məlum olduğu kimi, Bizans tez-tez 434-cü ildə bağlamış barışıq şərtlərini pozur, illik xəracı gecikdirirdi və Hunlardan qaçıb gedənləri himayə edirdi və buna görə də Attila 447-ci ildə Bizans üzərinə yürüş etdi. Beləliklə, doğru cavab C variantıdır. Növbəti test tapşırığı Xəzər Xaqanlığının süqut etməsinin səbəbi ilə bağlıdır. Məlum olduğu kimi, Xəzər Xaqanlığı 965-ci ildə Kiyev knyazı Sviatoslavın yürüş etməsi nəticəsində süqut etmişdi. Ona görə də burada doğru cavab A variantıdır. Digər distraktorlar isə yanlış cavablardır. Diqqətinizə görə təşəkkür edirəm. İnanıram ki, bu dərsimiz də sizin üçün səmərəli oldu.